işte belki işgalda azal olmuş arazilere böyle sefer edeyim. Kifayet kadar hem heyecan var hem bir gurur hissi var. Ayrıca bu çok gururlu bir hadisedir. Çok büyük gurur içindeyik. Ümumiyyətlə, səhər evdən çıxanda Zəngilana gedirik deyə düşünmək özü möhtəşəm bir hissdir. Hal-hazırda Zəngilanın Ağalı kəndindəyik. Hətta bura enərkən düşündüm ki, bura kənd demək olmaz, şəhərcik demək lazımdır. Yəni, möhtəşəm hisslərdir. Əvvəlki halının şirinliyi tamam başqa idi, indiki tamam başqadır. Gözəldir bura, hər şey qəşəkdir. Biz buranı xoşlayırıq, balalarımı da xoşlayırıq, özümü da xoşlayırıq. Əslində bu qədər gözləmirdim, yəni gözlərindən daha rəngliydi. Mən özüm Zəngilanlıyam, atam gidin falan xatirələrindən yadında qalan qədər gözəl idi, amma bu qədər müasirləşəcəyini düşünmürdüm.